Osium Health uyğun donorların gözləməsini azaltmaq üçün həyat qurtaran dondurulmuş sümüklü bankı yaradıb. Bu ilin əvvəlində uyğun donor üçün 4 aylıq uğursuz axtarışdan sonra 68 yaşlı Michiganlı qadın qan xərçəngini müalicə etmək üçün əlaqəli olmayan orqan donorundan sümüklü transplantasiyası alan ilk xəstə olub. Kəskin mieloid leykozdan əziyyət çəkən xəstəyə Michigan ştatının Detroit şəhərindəki Henry Ford Health-də transplantasiya edilib. Həkimlərin dediyinə görə pasiyentin sağlamlığı sürətlə bərpa olunur. Osiumun sümüklü dərmanının klinik sınaqlarına rəhbərlik edən Henry Ford Health-in hematoloqu Munir Abidi bildirib ki, ilk təcrübə olduğu üçün narahatlıq keçirsələr də nəticə gözlənilənindən daha yaxşı olub. Hematoloq həmçinin əlavə edib ki, meyidlərin dondurulmuş iliklərinin donor olma ehtimalı çoxsaylı leykozdan əziyyət çəkən insanların növbədə gözləmək çarəsizliyinin həlli yolu olacaq.